Salam, sabahınız xeyir olsun. 13 Mart 2026-cı il tarixidir. Ramazan ayının 23-cü günü, Ramazan ayının sonuncu həftəsinin sonuncu cümə 5-ci günüdür. Həm Ramazan ayının 23-cü günü niyyət edib oruclarını tutanların hər birinin niyyətlərinin, oruclarının qəbul olmasını arzularım. Bununla yanaşı cümə günündə də cümə ibadəti ilə məşğul olanların hər birinin cümə ibadətinin qəbul olmasını arzularım. 13 Mart günündə kimləri işləri arxasınca gedib, iş yerində işləri ilə məşğuldur, evdə işləri ilə məşğuldur, hər birinə can sağlığı, iş avadlığı, bol ruzi arzularım. Hər birimizin cüməsi mübarək olsun deyirəm. Hər birimizin bu günü xoş keçsin, bol ruzi ilə, gözəl xoşluqla, sülh yolu ilə keçmiş olsun. Amin inşallah. 13 Mart günündə kimlər təhsili ilə məşğul olur, məktəblilər, orta ixtisas, ali məktəb tələbələri hər birinə can sağlığı, zehin açıqlığı, iş avadlığı arzularım. Qarşılarına qoyduqları məqsədlərə, hədəflərə çataraq həm Azərbaycan Respublikası üçün, həm də bütün dünya üçün faydalı, əhəmiyyətli kadrlar kimi yetişmələrini arzularım. 13 Mart günündə kimlərin rəhmətə gedəni var, hər birinə Allahdan rəhmət diləyirəm, səbir diləyirəm. Bununla yanaşı 13 Mart günündə kimlərin xəstələri var, Allahdan şəfa diləyirəm. Bütün qazilərimizə can sağlığı, Allahdan şəfa diləyirəm. Bütün şəhid ailələrini, qazi ailələrini də salamlarım, xoş bir gün keçirmələrini arzularım. Bununla yanaşı 13 Mart günündə kimlər ad gününü, şad gününü, xoş gününü qeyd edir, onların hər birini bu münasibətlə təbrik edirəm və daima can sağlıqlı və yeni yaşlarının isə onlara düşərli olmalarını arzularım. Bununla yanaşı 13 Mart günü tarixi günlər vardı. Bunlardan biri də 13 Mart demək Ümumdünya Yuxu Günü kimi qeyd olunur. Yəni Mart ayının 3-cü həftəsində qeyd edilir və bununla yanaşı 13 Mart günündə 1639-cu ildə Amerika Birləşmiş Ştatlarında Cambridge Kolleci Harvard adlandırıldığı gündür. 13 Mart 1781-ci ildə isə demək İngilis astronomu William Herschel deməli yeni 7-ci olan planeti Uranı kəşf etdiyi gündür. Bununla yanaşı 13 Mart 1869-cu ildə Rus kimyaçısı olan Dmitri Mendeleyevin kimyəvi elementləri qruplaşdırılmasını tamamladığı gündür. 13 Mart 1921-ci ildə Monqolistan Çindən öz müstəqilliyini elan etdiyi gündür. 13 Mart 1930-cu ildə isə deməli Amerika Birləşmiş Ştatlarının astronomu olan Claude Tombaugh Günəş sisteminin 9-cu planetini kəşf etdiyini elan etdi. Sonradan isə bu planet demək Pluton adlandırıldı. Bununla yanaşı 13 Mart günündə 1954-cü ildə SSR Təhlükəsizlik Komitəsinin yaradıldığı gündür. 13 Mart 1995-ci ildə isə Azərbaycan Respublikası ilə Sierra Leone arasında diplomatik əlaqələr qurulduğu gündür. Dinlədiyiniz üçün təşəkkür edirəm.